Yanvar ayının 25'inden itibaren Ukrayna'da sert karantin rejimi sona çattı ve ülkede yumuşatılmış karantin rejimi güvveye bindi. Bu ise o demektir ki kinotiyatrolar, eğlence merkezleri, gayri erzak mağazaları, idman zalları, kafe ve restoranlar yeniden faaliyete başladı. Ukraynalıların ekseriyeti lockdown'u evde geçirdiklerini bildirir. Mən karantini evdə keçirdim. Həftədə bir dəfə isə şəhərə gəzməyə çıxırdım. Mənim işim elədir ki, hər zaman iş yerində olmaq vacib deyil. Ona görə də lockdownu əla keçirdim. Lakin mənim həmkarlarım və dostlarım bundan çox ziyan çəkdilər. Ukrayna məktəbləri də şagirdlərin üzünə artıq açıqdır. Ukraynalı müəllimlər isə onlayn dərslərdən narazı olduqlarını bildirdi. Mənim fikrimcə, lockdown ən çox mənim müəllim kimi fəaliyyətimə zərbə vurdu. Onlayn təhsil bizim üçün yenidir. Bizə bunu öyrətməyiblər. Mənə universitetdə onlayn dərslər keçməyi öyrətməmişdilər. İndi isə mən bunu etməyə məcbur idim. Mən hesab edirəm ki, lockdown təhsilin keyfiyyətinə mənfi təsir göstərəcək. Ukraynanın Səhiyyə Naziri Maksim Stepanovun fikrincə isə sərt karantin rejimi xəstəxanalarda aktiv xəstələrin sayının azalmasına kömək oldu. Sərt karantin rejiminin tətbiq olunması rəqəmlərdə də özünü müsbət tərəfdən göstərib. Son bir neçə ayı nəzərə alsaq, gündəlik yeni yoluxmaların sayı 10 min, 20 min arası idisə, yanvar ayının 25-ni olan göstəriciləri çox yaxşı göstərici hesab etmək olar. Cəmi 2516 yeni yoluxma faktı. Ölənlərin sayı 63 nəfər, sağlanların sayı isə 5407 nəfər. Ümumilikdə isə Ukraynada COVID-19 virusu ilə bağlı göstəricilər belədir. Rəsmi yoluxma faktlarının sayı 1.194.328 nəfər, onlardan 21.924 yoluxma faktı ölümlə nəticələnib, 947.514 nəfər isə sağalıb. Ukraynada isə yumşaldılmış karantin rejimi mart ayının 31-nə dək davam edəcək. Reala baxın, real xəbərləri bizdən alın. Fuad Əliyev, Yaşad Eminov, Real TV, Ukrayna Bürosu.